Son dövrlər sosial şəbəkələrdə hər kəs tərəfindən maraqla izlənən bu video bloqlara hərə bir cür ad verir. Kimləri vayın, kimləri isə qısa metrajlı film adlandırır. Bəs görəsən, bu incəsənət hesab olunur? Təbii ki, bunu incəsənət adlandırma olmaz. İncəsənət adamı orada çalışa bilər, işləyə bilər və bu biznesdən şounun bir-birinə qarışan bir tərəfi də demək olar. Şou biznesin bir qoludur. Deyək ki, məsələn, reklama daha çox yaxındır. Reklamda qısa zaman çərçivəsində sürətli materiallar, deyim, tərzi çox sürətli, fərqli danışıq tərzi və s. və ilə axır olduğu kimi. Düşünürəm ki, Vine-lar həmin o... Şou biznesə daha yaxındır. Salam, zəhmət olmasa 20 manatlıq 92. 19 manatlıq 95. Kiçik bir araş verək ki, hər kəs tərəfindən Vine adlandırılan bu video bloqlar Twitter sosial şəbəkəsi mobil proqramıdır. Bu proqramdakı videoların həcmi 6-7 saniyə nəzərdə tutulub. Sonrakı mərhələdə YouTube və Instagram kimi sosial şəbəkələrdə videoların həcmi 1 dəqiqədən 15 dəqiqəyə kimi artırıldı. Nəticədə Vine deyilən proqram istifadəsi dayandırıldı. Bugün Azərbaycanda da Vine adlandırdığımız bu video blokları artıq qısa metrajlı filmlər əvəz etməyə başlayıb. Yalnız bu nümayiş olan qısa metrajlı filmlərin qeyri-peşəkar hazırlandığı söylənir. Gənclərə demək istəyərdim ki, çox yaxşı olar ki, fitri istedadı Allah verir. Yaxşı, bəs sən özün nə edəmsən? Yaxşı olar ki, öyrənsinlər, peşəkarlığın astanasına qədər gəlib çıxsınlar heç olmasa. Yəni, kameranı tutmağı ən azından o öz çəkim formasında, variantında çəkirlər. Deyək ki, danışıq formatını istifadə eləmək, formasını istifadə eləmək və s. və ilə axır. Peşəkarlardan öyrənsələr daha çox uğur əldə eləmiş olurlar. Video blogerlərsə buradakı qeyri-peşəkarlığı normal hesab edir. Peşəkarlıq kriteriyası yoxdur sadəcə olaraq burada. İnternet videolarının heç bir şeyi şərti yoxdur. Yəni, belə olmalıdır kimi heç bir formatı yoxdur deyə. İnsan telefonla çəkə bilər, kamera ilə çəkə bilər. Yəni, elə bir məhdudiyyət yoxdur. Rahatçılıq var. İnternetin verdiyəsi səbəb şeylərdən biri də, üstünlüklərdən biri də olaraq, sən özün öz sahibinsən, özün öz sözümün ağasısan belə bir sözün. Ona görə kriteriya yoxdur ki, sən bunu belə çəkməlisən kimi. Kimə necə rahatdır, kimə necə doğmadır, kimə necə alınırsa elə də çəkir. Dünya təcrübəsinə görə qeyri-peşəkar fəaliyyətdən peşəkar aktyorlara çevrilənlər də olub. Bu bir növ daha çox hobbi kimi başlayır insanlar, amma gəlir ki, işə çevirə bilirlər. Çünki həmin o auditoriyası olan insanlar artıq müəyyən bir fikir sahibi, müəyyən bir tamaşaçı sahibi olur ki, bir çox şirkətlər, bir çox insanlar məhz o insanın vasitəsilə çıxa bilirlər o kütləyə. Dünyada məsəl üçün sırf indi hal-hazırda video bloggerlər, youtuberlər və s. söz sahibləridir. Onlar öz videolarında hər hansısa bir lap böyük dünya brendini belə pisləyib, onun satışına təsir edəcə biləcək gücə sahibdirlər. İncəsənətə gəlincə isə, məsəl üçün xaricdə, Amerikada məsəl üçün deyə bilmərəm, amma Rusiyada və s. var ki, sırf internetdən çıxan insanlar artıq filmlərə çəkilirlər, həmçinin bizdə də. Qeyd edək ki, Azərbaycanda tədricən formalaşan video bloger sahəsi dünyanın əksər ölkələrində nüfuzlu şirkətlərin reklam biznesini həyata keçirirlər. Vüqar Qurbanoğlu, Şakir Qurbanov, Hümmət Məmmədov, Azərtac.